Son vaxtlar sosial şəbəkələrdə maraqlı abihava hökm sürür. Hamının radikal müxalif gənclinin nümayəndələri kimi tanıdıqları gənclər bu gün ayrı-ayrılıqda AXCP-ni sərt şəkildə tənqid edirlər. Söhbət bir vaxtlar elə AXCP və onun lideri Əli Kərimlinin gəncliyə mübarizliyi örnəyi olaraq göstərdiyi ilkin Rüstəmzadə, Qiyas İbrahimli, Emin Milli kimi fəallardan gedir. Bildiyimiz kimi hər üç gənc həbs həyatı yaşayıb. Həbsdə olduqları dönəmdə AXCP onları sırf siyasi motivlərə görə həbsə salınan şəxslər kimi müdafiə edib. Bir müddət əvvəl həbsdən çıxan Qiyas və İlkin hazırda sərt şəkildə AXCP-ni tənqid edirlər. Ən əsası da onlar 28 sentyabr mitingini təyin etməklə doğru addım atılmadıqlarını yazırlar. Bir neçə gündür AXCP-nin troll maşını fərqli mövqe sərgiləyən və əvvəl gürur duyduqları bu gəncləri linç edir. Bəs müxalif gəncliyin AXCP və Əli Kərimliyə qarşı bəslədikləri antipatiyanın səbəbi hansı amillə izah etmək olar? İctimai Problemlərin Tədqiqi Assosiasiyasının rəhbəri Profesor Məhərrəm Zülfüqarlı Bakı xəbəri açıqlamasında deyib ki, bunun bir neçə səbəbi var. Birinci səbəbi hakimiyyətin güclü olması ilə bağlıdır. İkinci səbəb isə siyasi partiyaların ideologiya üzrə formalaşmaması ilə əlaqədardır. AXC vaxtı ilə hərəkat olub, orada bütün siyasi orientasiyaların təmsilçiləri təmsil olunurdu. Partiyalaşma gedəndə də həmin adamların çoxu qaldı. Sonra yaranan partiyalara da nəzər salanda məlum olur ki, üzvlərin çoxu ora ya yerliçilik, ya da qohumbazlıq prinsiplərinə görə toplanıb. Son vaxtlar bu hadisələr həm də ona görə çox baş verir ki, müxalifət cəbhəsində bir-birindən çoxlu qısqanclıq var. Bunların ənənəsi belə qoyulub. Hələ 90-cı illərdən həmin partiyalar öz nəzarətlərində olan qəzetlərdə ana müxalifətin kim olması istiqamətində mübarizə aparırdılar. Həmin ənənədən bunlar indi də imtina edə bilmirlər. Rəhmətli Şəhriyarın belə bir fikri var. Deyir ki, yer bərk olanda öküz, öküzdən incir. Bunlar bir-birini söyməklə bir növ önə çıxmaq istəyirlər. Dediyiniz gəncliyin nümayəndələri həbsxanaya düşəndə onların hadisələrə kənardan baxmaq üçün və baş verənləri təhlil etməyə kifayət qədər vaxtı olur. Əvvəlki illərdə həbsə düşən gənclərin də hamısı radikallardan imtina edir. Çünki əksəriyyəti görüb ki, onları bir vaxt qızışdıranlar heç onlara bir çörək alıb göndərməyiblər də. Bir də ki, dediyiniz gənclərin çoxu müxalif olsalar da, hadisələrə ideoloji baxışları fərqlidir. Ancaq görürsünüz ki, ənənəvi müxalifət xüsusilə də AXCP onları qəbul etmir. Yeganə çıxış yolunu onlara satqın damğası vurmaqda görürlər. Bu isə doğru yanaşma deyil. Kim bizim kimi düşünmürsə, deməli satqındır yanaşması isə başı işlərdə olur.